Almanya'nın Mercedes-Benz avtomobil istehsalçısı Almanya'da bütün avtosalonlarını satmağı planlaşdırır. RTV TASS-a istinadən xəbər verir ki, bu barədə Bild qəzetində məlumat qeyd olunub. Bunun üçün konsern yeni operatorlarla danışıqlara başlamaq niyyətindədir. Qazetdə qeyd olunub ki, bu qərar təxminən 80 salonun hamısına şamil olunur. Beləliklə, şirkətin Stuttgart'daki qərargahı da satışa çıxarılıb. Buna baxmayaraq, şirkət vurğulayıb ki, onlardan heç biri bağlanmayacaq. Avtomobil istehsalçısı maliyyə çətinliyi çəkmir. Satışa çıxarılan avtosalonlarda 8000 nəfər çalışır. Həmin şəxslərin işdən çıxarılması planlaşdırılmır, çünki onların 2029-cu ilə qədər müqaviləsi var. Yeni sahiblərin 8000 əməkdaşı işə götürəcəyi gözlənilir. Potensial alıcılara konsern dəqiq tələblər qoyur. Söhbət yalnız, məsələn, investisiya qoymağa hazır və iqtisadi problemləri olmayanlardan gedir. Açıqlamada isə belə qeyd olunub, biz Mercedes-Benz'in Almanya'da uğurlu satışının rəqabət qabiliyyətini və canlılığını təmin eləmək istəyirik deyə konsernin nümayəndəsi vurğulayıb. Avtomobil istehsalçısı şirkətin bütün salonlarının satışını istisna eləyib.